divarlar uzur, çökür, bu nəmişliyidən əməlli başlı çökür. Bir dənə baxın. Nəmişliyidən hamısı çökür, bina çökücək başımıza bir gün. Löşbatan qəsəbəsi vilayət Əsgərov küçəsinin sakinləri Kanal 10-ca şikayət ünvanlayıb. Sakinləri narahat edən binanın zirzəmisinə yığılmış su və məişət tullantılarıdır. Şikayətçilərin bildirdiyinə görə problemlə bağlı onlar dəfələrlə əlaqədar qurumlara müraciət etsələr də heç bir nəticə olmayıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bu Löşbatan qəsəbəsidir. Bu videonu çəkibsə atmağımda məqsəd odur ki, bu antisanitariyaya görə bir dənə binanın zəhmət olmasa bu zirzəmisinə baxın, zibilliyə baxın, bir dənə fünətiyi gəlir ki, burdan yabırçılıq, içəridə də su balotadır da, gölməçədir əməlli başlı. Çox xahiş edirəm, bunu bir dənə adiyyat orqanlara televizorda bəyan edin, bir dənə baxın bu mundarçılığa. Çox xahiş edirəm. Divarlar uzur, çökür, bu nəmişliyidən əməlli başlı çökür. Bir dənə baxın. Nəmişliyidən hamısı çökür, bina çökücək başımıza bir gün. Valla bir abırçılıqdır. Əməlli başlı bir abırçılıqdır bu Löşbatanda.